Mesdames et messieurs, s'il vous plaît, soyez prêts pour Aaron Chupa et Albatraos. C'est parti! Kur'an-ı Kerim'de cin suresi olarak adlandırılan tam bir sure vardır. Bununla birlikte cinlerden Kur'an-ı Kerim'de 40'dan çok yerde söz edilmiştir. Cinler 3 qisimdir. Qanadları olub havada uça bilənlər, ilan və it olanlar, məsum və ya köçəri olanlardır. İnsanlar cinləri müxtəlif formada görə bilərlər. Bunlara nümunə olaraq, qara it, əqrəb, dəvə, ilan və yaxud da qara pişik şəklində görmələri mümkündür. Cinlər daha çox musiqi və əyləncə yerlərində, içərisində şəkil və heykəl olan mühitlərdə daha çox bulunurlar. Hər bir evdə cin var. Hədislərin birində belə deyilir. Həqiqətən bu evlərin ilanlardan olan sakinləri vardır. Onlardan birini görsəniz çıxması üçün onu 3 dəfə məcbur edin. Getməzsə əks halda onu öldürün, çünki onlar kafirdir. Cinlər də insanlar kimi ölümlüdür. Onlar 1000 yaşa qədər, ən uzun 1000 yaşa qədər yaşaya bilirlər. Bizlər palçıqdan, cinlər isə xalis atəşdən yaradılmışdır. İblis nədir? Allah Adəmə səcdə əmrini verdiyi zaman səcdə etməyən iblisdir. İblis cin tayfasındandır. İblis kafir cinlərin başında durur və təkdir. Adəmə səcdə əmrinə qarşı gələn də odur və müəyyən bir müddətə qədər yaşayacağına dair Allahdan söz almışdır. Şeytan nədir? Şeytan isə iblisə xidmət edən kafir cinlərdir. İnsanları aldatmaq əsl vəzifələridir. Cinlər insanlardan daha fərqli bir ölçüdə yaşamaqdadırlar. Ancaq insanları görüb izləyə bilməkdə, danışmalarına qulaq asa bilməkdədirlər. Cinlər iki yerə bölünür. Birinci, iman edən cinlər, ikincisi isə Allaha qarşı gələn cinlər. Ayələrdə cinlərdən bir qisminin Allaha iman edib, hidayət yoluna uyduqlarından bəhs edilərkən, bir qisminin də üsyankar və inkarçı olduqlarından bəhs edilir. Müsəlman cinlər Quran oxunarkən dinləmək üçün Quran oxuyan insanın yanına gəlir. Hər bir insan cinlərlə görüşə bilər. Amma burada vurğulanması lazım olan ən əhəmiyyətli bir mövzu da insanın cinlərlə nə şəkildə görüşə biləcəyidir. Hər nə qədər olsa da, indiki vaxtda cin çağırma insanlar arasında məşhur bir tətbiqdir. Çox insan həyatında bir ya da bir neçə dəfə cin çağırmışdır. Xüsusilə gənclər arasında bu, çox tətbiq olunan bir üsuldur. Bəzi kəslər buna ürək çağırma, bəziləri də ruh çağırma kimi adlar verilsə də, əslində bu tərz mühitlərə gələnlər həmişə cinlərdir. Bəzi hallarda da mühitdə bir cin olmasına baxmayaraq, insanlar öz-özlərini buna inandırırlar. İnsanlarla görüşə gələn cinlərin əksəriyyəti iman etməmiş dinsiz cinlərdir. Dinsiz cinlərin bunu edərkən məqsədləri isə yəqin ki, insanları əyləndirmək və onların boş vaxt keçirmələrinə səbəb olmaqdır. İnsanlar da bu cinlərə aldanaraq özlərinin bir qazanc təmin edə biləcəyini, qeybə dair xəbərdarlar ala biləcəyini zənn edir.